piyada səkilərinin olmadığı yaxud zəbt edildiyi yerlər çoxdur. Mütəmadi olaraq bununla bağlı müraciətlər olur. Bu dəfə Badamdarda yeni açılan avtosalon piyada səkisini zəbt edib. Belə olan halda piyadalar avtomobil yoluna çıxmalı olur ki, bu da təhlükə deməkdir. Hansı əsasla piyadaların yolu kəsilib, bunu nə ilə izah edirlər? Niyə buna göz yumurlar? Əməkdaşlarımız mövzunu araşdırıb izləyək. Badamdar qəsəbəsindəki bu magistral yoldan hərəkət edəndə məcbursan ki, həyatını təhlükəyə atıb elə yolla hərəkət edəsən. Buna səbəb piyadaların rahat və maneəsiz hərəkət etməsi üçün yaradılan səkinin zəbt edilməsidir. Bu piyada səkisi yeni açılan avtomobil salonu tərəfindən zəbt edilib və avtosalona gələn şəxslər avtomobillərini elə piyada səkisində park edərək gedir. Piyadalar rahat hərəkət edə bilmir də. Yola çıxırlar. Qəza şəraiti yaradır, yola çıxırlar da insanlar. Burada məktəbə gedən uşaqlar da var. Yəni ki, əlbəttə ki, düzəlsə bir qanun qoyulsa yaxşı olar. Belə özüm neçə dəfə oğlum dərsdən gələndə eləyəndə məsələn, bir şofer saxlayırsa, digər tərəfdəki görənə artıq gec olur ki, uşaq özü diqqətli olmasa, Allah eləməmişkən hadisə ola bilər. Olmamalı, niyə olsun ki? Onsuz da belə normalda yol dardır. Çəkiliş apardığımız zaman sözü gedən avtosalonda müəyyən işlərin həyata keçirildiyini gördük. Yaxınlaşıb piyada səkisinin hansı sənəd əsasında parkingə çevrildiyini öyrənmək istəsək də sualımıza cavab verən tapılmadı. Onlar sadəcə adi işçi olduqlarını qeyd etdilər. Rəhbər şəxslərlə əlaqə yaratmağa cəhd etsək də buna şərait yaratmadılar. Rəhbər şəxslərdən kim var burada? Valla burada hanım rəhbər şəxs var burada. Rəhbər şəxslər yox. Yox, yox idi içəridə. Yox, yox dedilər binaya aiddir. Binada 3-cü mərtəbədədir ki, rəhbər şəxslər. Burada hələ bir rəhbər şəxs yox. Səbai rayon icra hakimiyyətindən isə bildirildi ki, ərazidə piyada səkisinin zəbt olunması ilə bağlı onlara müraciət edilməyib. Amma məsələdən artıq bizim vasitəmizlə xəbərdar oldular. Qeyd edildi ki, problemlə bağlı aidiyyatı qurumlara dərhal məlumat veriləcək. Əkbər Əlizadə, Elvin Muradov, Sənan Bəhrəmli, ATV Xəbər.